Futbol kişilərin ən sevdiyi və dünyanın ən populyar idman növü. Tarixi isə minilliklər əvvələ gedib çıxır. Tarixi mənbələrə görə futbolun ilkin forması eramızdan əvvəl 2-3-cü əsrlərdə qədim Çində yaranıb. Cuju adlanan bu oyun Han sülaləsi dövründə oynanıb, ayaqla topun hədəfə vurulması prinsipi üzərində qurulub. FIFA bu oyunu futbolun ən qədim forması kimi qəbul edib. Sonrakı dövrlərdə oxşar oyunlar qədim Yunanıstanda, Romada yayılıb. Lakin bu oyunlar daha sərt qaydalar və fiziki təmasla oynanılıb. Futbol 12-16-cı əsrlərdə İngiltərədə xalq oyunu kimi geniş yayılıb. Qaydaların olmaması səbəbindən oyun tez-tez zorakılıqla nəticələnib və bir neçə dəfə kral fərmanları ilə qadağan edilib. Müasir futbolun formalaşması isə 1863-cü ildə Londonda baş verib. Həmin il İngiltərə Futbol Assosiasiyası yaradılıb və futbolun ilk rəsmi qaydaları təsdiqlənib. Bu tarix müasir futbolun doğum ili hesab olunur. Ehtimallara görə komandaların 11 nəfərdən ibarət olması qaydası Cambridge Universitetindəki tələbə yataqxanalarının otaq sayına, hər otaqda 11 nəfər və ya Sheffield klubunun kriket oyunu təcrübəsinə əsaslanır. Futbol 1885-ci ildə peşəkar status aldı, klublar və liqalar formalaşmağa başladı. 1904-cü ildə isə Parisdə FIFA yaradıldı və futbol beynəlxalq səviyyədə vahid idarəetmə sisteminə keçdi. 1930-cu ildə Uruqvayda ilk dünya çempionatı keçirildi və futbol qlobal miqyasda kütləvi idman növünə çevrildi. Televiziyanın yaranması ilə 20-ci əsrin ikinci yarısından etibarən futbol böyük biznes sahəsinə çevrildi. Yayım haqları, sponsorluq və transfer bazarı futbolun iqtisadi gücünü formalaşdırdı. Dünyanın ən populyar oyunu olan futbol 1900-cü ildən etibarən olimpiya idman növü hesab olunur. 200-dən çox ölkədə 250 milyondan çox oyuncu tərəfindən oynanılır. Əsas idarə edici orqanı FIFA və ən prestijli turniri 4 ildən bir keçirilən Dünya Kubokudur. Dünyanın ən varlı 3 klubu isə 1,2 milyard avro gəlirlə Real Madrid, 975 milyon avro qazancla Barcelona və 861 milyon avro gəlirlə Bavariya klubudur. Azərbaycana gəlincə, Azərbaycanda futbolun tarixi 1911-ci ildən başlayır. Bakıda ilk futbol komandaları yaradılıb və neft sənayesində çalışan işçilər arasında oyunlar təşkil edilib. 1992-ci ildə isə Azərbaycan Futbol Federasiyaları Assosiasiyası AFFA yaradıldı. 1994-cü ildən Azərbaycan FIFA-ya, 1996-cı ildən isə UEFA-ya üzv oldu. Bu, ölkə futbolunun beynəlxalq arenaya çıxışında dönüş nöqtəsi hesab edilir. Qeyd edək ki, Azərbaycan Premyer Liqasında 12 komanda ilə mübarizə aparır. Ən uğurlu təmsilçimiz isə Qarabağ Futbol Klubudur. Qarabağ Çempionlar Liqasının qrup mərhələsinə vəsiqə qazanan və Avrokuboklarda qrup mərhələsini keçərək play-offa yüksələn ilk və yeganə Azərbaycan klubudur. 2025-ci il olan məlumata görə dəyəri 28,5 milyon avro olan heyəti ilə Qarabağ ölkə çempionatında ən yüksək bazar dəyərinə malik klubdur.